badımcanları düzənir. Badımcanların arxa hissəsi kəsilir. Qabığı soyulur. Bunu tamda soya bilərsiniz. Zebra kimi, yəni zigzagvari də soya bilərsiniz. Sonra artıq restoranlara uyğun, yəni hər restoran fərqli-fərqlidir. Bunu 4 yerə də bölə bilir və yaxud da bu cür də eləyə bilir. Mən bu cür eləyəcəm, sonra boşqabın böyrələrinə düzəcəm. Niyə bu üslubda doğrayıram, onu da izah edeyim və yaxud niyə bu cür eləməyə başlayıblar. Görürsünüz, belə bismatın badımcan əyri gedir. Bunu doğrayanda bu dik qalmır. Ona görə bunu bu cür dik doğrayıb sonra düzə bilməməkdənsə üçün halqavari edib boşqabın kənarlarına düzmək daha məsləhətdir. Yunan salatı, diğer İtalyan mətbəxindən olan bir salatdır. Yunan salatının tərkibi nədir? Yunan salatı əslində çoban salatına oxşuyur. Yunan salatı üçün bizə lazımdır 2 ədəd yaşıl biber, rəngli biberlərin hərəsindən bir çeşid, yəni bunu tam getməyəcək, porsiyona uyğun vuracağıq, xiyar və pomidor. Sonra buna bizə lazım olacaq qırmızı soğan, zeytun çeşidləri və feta pendir. Başqa pendir olmaz. Bu pendir zaten o bölgənin. Ona görə bu pendirdən istifadə edirik. Feta pendir. Bizə lazım olacaq sonra zeytun yağı. Salatlarda ümumiyyətlə zeytun yağının istifadə olması çox məsləhətdir. Bu Yunan salatı. Bunu da bir qıraqdan yeyiniz, zəhmət olmasa. Deyək ki, bu Yunan salatı. Və sonra baxdığımız turşulu pomidor salatıdır. Turşulu pomidor salatı üçün bizə lazımdır reyhan, qırmızı reyhan təbii ki. Bizə lazımdır qoz, xırda-xırda doğranmış, əzilmiş qoz. Bizə lazımdır qabığı soyulmuş pomidorlar. Qabığı soyulmuş pomidorlar. 5 ədəd yetərlidir bizə. Qırmızı soğan yenə. Acılı əzmə türk mətbəxindəndir. Acılı əzmə bir sos növüdür. Bu ət yeməklərinin, əsasında manqal çeşidlərinin yanında verilən bir sosdur. Bunun üçün bizə nə lazımdır? Bizə lazımdır cəfəri. Bizə lazımdır pomidor. Bizə lazımdır adından məlum olduğu kimi acı olmağı üçün acı biber. Bizə lazımdır, indi yanımızda yoxdur, amma inşallah olacaq soğan. Bizə lazımdır 2 diş sarımsaq. Bizə lazımdır digər biber çeşidlərindən salatının rəngli olmağı üçün. Sarımsaq nə qədər olsun? Sarımsaq 2 diş bəs olsa bəs idi. 2 diş sarımsaq. Cəfərini də qoyarıq bir qırağa. Bizə lazım olacaq buna görə naşərab salata deyəcək. Naşərab. Yenə zeytun yağı, tomat pastası və biber pastası. Və digər ədviyyatlar, qara istiyotu var, pul biberi var, tuzu var. Yəni bunlar da prosesi hazırladıqca bir-bir göstərəcəm. Bu da burada olsun. Bu tərəvəzləri biz blenderdə də eləyə bilərik, amma ət maşınından çəkmək daha yaxşı effekt verir. Ət maşınından çəkəcəyik, suyunu sıxacağıq. Bu prosesin bir mərhələsi. Bunun tərkibində təbii ki, soğanla sarımsaq da olsun. Digər mərhələdə isə bir qabın içində tomat pastası, biber pastası, biber pastası, naşərab, zeytin yağı və ədviyyatları qarışdıracağıq sıfırıyla. Sonra suyu süzülmüş tərəvəzimizi həmin məhsulun qarışımın üzərinə əlavə edəcəyik. Bir daha qarışdıracağıq, rənglər bir-birinə qarışsın, dadlar bir-birinə qarışsın deyə. Ən sonda cəfərimizi xırda-xırda doğrayıb üzərinə əlavə edəcəyik. Cəfərli ət maşınından çəkmək və blenderdə eləmək olmaz. Xırda-xırda doğranır, o hazırladığımız salata daha gözəl görkəm verir.
Bu acı əzmənin tərəvəz hissəsi. Hamısı maşınlardan keçirilmiş, suyu sürülür. Digər hissə isə sos hissəsidir. Sos hissəsində bizə lazımdır bir qaşıq yarım acısı tomat pastası, bir qaşıq biber pastası. Bizə lazımdır zeytun yağı, yarım stəkan, bir yemək qaşığından biraz artıq nar şərabı, bunları biraz qarışdırandan sonra əlavə edəcəyik tərəvəzimizi. Yağla qarışdır. Yunan salatı hazırlayırıq. Yunan salatı üçün bizə lazımdır rəngli biberlər, adi biber, pomidor, xiyar və bu gördüyünüz malzəmələr zeytunudur, qırmızı soğanıdır. Bunlar. İndi zəmbit olmasa izləyin, görün necə hazırlanır. Öncə biberlərimiz doğranılır. Hər rəngdən biber olmağı salatın yaxşı görsənmək üçün, bəzəkli, rəng görsənmək üçündür. İç hissəsi, bu hissələri çıxardılır. Kraxmaldır. Başqa kraxmallardan bunun qədər effekti alınır. Batırırıq. Amma elə deyim ki, topa qalmasın. Bax, öyle çırpdım, koydum bura. Yaxşı mı? Batırdım. Çırpdım, koydum bura. Bax, bu cür hamısını zəhmət olmasın. Batırdınız. Çırpdınız, koydunuz bura. Bu cür eləyin, yaxşı mı? Ondan sonra yağ qırandan sonra artıq orada pişirəcəyik. Onun duzu nətər olmalıdır? Sili və oysterləri qarışdırırıq.
sweet chili sos və oyster sosunu qarışdıracağıq.